ədlişçiləri peşə bayramlarını qeyd ediblər. 22 noyabr ədlişçilərinin peşə bayramı günü bu il ölkə prezidenti Müzzəffər Əli başkomandan cənab İlham Əliyevin rəhbərliyi ilə xalqımızın şanlı qələbə sevincilə birgə qeyd olunub. Peşə bayramı münasibəti ilə Ədliya Nazirliyi kolleqiyasının video formatda xüsusi iclası keçirilib. Tədbir açan Ədliya Naziri Fikrat Məmmədov ölkə prezidenti Müzzəffər Əli başkomandan İlham Əliyevin rəhbərliyi ilə Vətən müharibəsində parlaq qələbə və peşə bayramı münasibəti ilə kollektivi təbrik edib. Mühtəşəm zəfərlərimizə sərlənmiş və Nazirliyi tərəfindən hazırlanmış video çaxnı mühayirə etdirilib. Nazir Əşhadətli ordumuzun tarixi torpaqlarımızı Qarabağın tacı olan Şuşa'nı azad edərək döyüş meydanında şanlı qələbələr qazandığını, dövlət başçısının yeniləməz sərkərdə cəsarəti və diplomatik məharəti nəticəsində düşmənin siyasi müstəvidə faktiki kapitulyasiyasına və işğal altında qalan digər ərazilərimizin qaytarılmasına nail olduğunu qeyd edib. Birgə bəyanata uyğun olaraq Noyabrın 20-də Qarabağın ürəyi sayılan Ağdam rayonunun sülh yolu ilə qan tökülmədən azad edildiyini vurğulayaraq, ölkə prezidentinin xalqa müraciətində bu müjdəli xəbəri çatdırmasının peşə bayramlarını qeyd edən ədiblər tərəfindən böyük sevinç və təntənə ilə qarşılandığını bildirib. Düşmənə döyüşsüz qalib gəlmək müharibə sənətinin zirvəsidir. Müdrik kəlamını xüsusi diqqətə çatdırıb. Ədliya Naziri qeyd edib ki, o öndər Əderəliyevin ən ümdə vəsiyyətini şərəfli yerinə yetirərək adını əbəd əlolaraq tariximizə müzəffər, qalib və xilaskar ali baş komandan kimi, qızıl hərflərlə həkk edən ölkəbaşçısı xalqımızın qəlbində milli qəhrəmana çevrilib. Görkəmli dövlət xadimi olaraq uzun süren savaşa son qoyaraq sülhü bəqrərar etməklə bəşəriyyətdə sülhün naminə mühim xidmətlər göstərdi. Tədbirdə Müzaffər Ali başkomandanının ən sadiq silahdaşı olan respublikamızın birinci vitse prezidenti Mehriban Xan Əliyevanın yorulmaz fəaliyyəti, cəfədə döyüşən igi tərbiyəçilərimizə dəstəyi və qayğılı münasibəti, xalqımızın ədalətli mübarizəsi naminə hər birimizin informasiya platformalarında mübariziyə sövq edən vətənpərvər çalışqları xüsusi qeyd olunub. Vətən müharibəsində, o cümlədən könüllü olaraq yollanan ədliyyə və məhkəmə işçilərinin də şücrət göstərərək canlarını belə sərgəmədiyi vurğulanıb. Bütün şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan həqiqətlərinin, Ermənistan işğalçılığının, müharibə və insanlıq əleyhinə cinayətlərinin beynəlxalq ictimaiyyətə geniş çatdırılmasına Ədliya Nazirliyinin də fəal qoşulduğu qeyd olunub. Eyni zamanda ölkəbaşçısının tapşırıqlarının operativ və mütəşəkkil icrası məqsədi ilə Ədliya Nazirliyinin rəhbərliyi ilə qərargah yaradılıb qarşıladığı vəzifələrin digər qurumlarla əlaqəli icrası məqsədi ilə Yeni Qarabağ Regional Ədliyyə İdarəsi təsis edilib və bütün işğaldan azad olunmuş torpaqlarımız onun yurisdiksiyasına daxil edilib. Tədbirdə xalqımıza tarixi zəfər günlər yaşatdığına və ədliyyə sisteminin inkişafına xüsusi qayğıya görə ədliyyə işçiləri adından ölkə prezidenti Müzzəffər Əliyevə müraciət qəbul edilib. Bildirilib ki, böyük inam və rəhiyy yüksəkliyi ilə ölkə prezidentinin ətrafında sıx birləşən ədliyyə işçiləri Demokratik hüquqi dövlət quruculuğu azad olmuş torpaqlarımızın bərpası naminə üzərlərinə düşən vəzifələri şərəflə yerinə yetirməyə zəmindədirlər.